Ben Şahin Diniyev, Məşqçilər Komitəsinin üzvü. Ümumiyyətlə demək istəyirəm, səni təbrik edirəm. Başlanğıc sualın ağrılı bir sualdır. Həqiqətən də bizim işimiz meydançada, yaşıl meydançada, kabinetdə oturmaq elə bilirsən işdən kənar olan bir şeydir. Ona görə mən əlbəttə birincini seçərdim. Meydança bizim iş yerimizdir. Ona görə ağırdır. Ağır da olmasa hələlik öz yerimizdə deyilik deyən çətin də həmin yerdə özünü hiss eləmək. Ümumiyyətlə, belə deyək, heç bir şey yerində qalmır. Futbol da həmin kimi inkişaf edir. İndi artıq hər il UEFA-da, FIFA-dan gələn təlimatlar əsasında futbol dəyişir və komandalarda taktika cəhətdən də tamam başqa bir şeyə keçirlər. Yəni sistemdə də, taktikada böyük dəyişikliklər olur. O sardan futbol dəyişir və biz də baxa-baxa bu yeniliklərə uyğunlaşmaq lazımdır. Əlbəttə, məşqçi kimi baxanda da həm futbolcu kimi də deyirdi, belə olmaz, belə vurmaq lazımdır, burada dayanmaq lazımdır. Və üstəgəl məşqçi kimi də oyunları analiz edəndə görürsən ki, hansı məşqçi harda bir yanlışlıq buraxır və ya harda bir uğurlu bir gedişlər edir. Bu da sənin üçün yeniliklərdir. Əlbəttə, əvəz etmələr böyük rol oynayır. Oyunun belə deyək, taleyini dəyişən əvəz etmələr var və yaxud oyunun yönünü dəyişən sistemlər var. Məşqçi əl işi var və onu da görmək ümumiyyətlə çox xoşdur. Yəni, mütəxəssis kimi baxanda məşqçinin oyunu dəyişmək ideyasına baxmaq uzaqdan daha yaxşı görünür və yaxud tərsinə. Ümumiyyətlə, tək bir məqam yoxdur. Əlbəttə, bizim futbol o gündə deyil ki, yəni böyük uğurlarımız var. Böyük uğurlar bilirsiniz ki, Çempionlar Liqasıdır, Avropa Çempionatı, Dünya Çempionatında. Bunda da uğur qazana bilməmişik. Ona görə böyük uğurdan danışmağın özü etik normadan kənar bir şey sayılır. Ancaq yenə deyim ki, var uğurlar da, kiçik olsa da uğurlarımız var. Uğurlu bir işimiz olub, həm futbolçu kimi, həm də məşqçi kimi belə şeylər olub. Ancaq tək bir şeyin üzərində dayanmaq istəmirdim. Elə oyunlar var ki, sadəcə psixoloji cəhətdən, motivasiya baxımından tamam oturuşmuş bir yerdən qalxırsan, bu məsəl üçün Finlandiya-Azərbaycan oyununda, yəni o qədər tənqidlər var ki, futbolçulara qarşı, mən o tənqidləri özümə qəbul edirəm. Ondan da yəni oturan deyiləm, ona geridə çəkilən deyiləm. Sadəcə futbolçular üçün də o təzyiqdən sonra qələbə sanki üstümüzdən böyük bir yükü götürdü. Yəni futbolçuların futbol oynamaq bacarığını sübut elədi. Bu psixoloji cəhətdə mənim üçün ən yaxşı oyunlardan biri idi. Genel həyatda hər şey bilirsiniz, zəruriyyət təsadüfdən doğan bir şeydir. Ona görə hər bir şey təsadüfün üstündə qurulub və insan həyatında da elə bir belə deyək, dəyişikliklər olur ki, sənin özün gözləmədi. Yəni Allah Taala tərəfindən taleydir, qismətdir. O sarıdan sənə verilir və onun nə vaxt, harda veriləcəyini heç kim deyə bilməz. O sarıdan bu da insanın üzərinə düşən, gələn, onun üzərinə gələn bir şanslar da var. O şanslardan sadəcə maksimum istifadə etmək lazımdır. Ondan da yəni ki, qəbul edib onu düzgün istiqamətləndirmək lazımdır. Legioner kimi də elə bir ki, birisi necə alındı ki, elə bir təsadüfən birdən-birə gecə saat 12-də mənim evimə gəlir. Mən o vaxtları Terek Rozunun şərəfini qoruyurdum və bir norm kostyumda bir belə deyək, geyimli keçmiş bir adam qapını döydü gecə saat 12-də. Birisi o vaxtda Çeçenistanda müharibə ərəfəsidir deyən biraz qorxulu anları idi. Qapını açdı, bir kəlmə dedi, xaricdə oynamaq istəyirsən? Dedim, hə, qapını bağladı, çıxdı, getdi. Ondan sonra bir həftə sonra Leningradda artıq oyunumuzdu, o gəldi Leningrada, dedi, sənin biletin də hazırdır, artıq komandanın icazı almaq sənə qalır. Və artıq belə bir deyək ki, uzun bir söhbət olmadı. Və Leningradda mən Moskvaya gəldim, sağ olsun o vaxtları bizim məşqçimiz, Terekin baş məşqçi mənə yaşıl işıq yandırdı. Və mən belə xarici Moskvaya gəldim, Moskvadan isə Tel-Əvivə uçdum və belə mənim legioner həyatım yaşandı. Ümumiyyətlə, belə deyim ki, həm futbolçu, həm məşqçi kimi xaricdə işləmək, yəni ölkə daxil, xaricində işləmək həqiqətən böyük bir məsuliyyətdir. O sarıdan ki, sən artıq təkcə özünü yox, həm də ölkəyi təmsil edirsən. Bu, özün duruşunu, mədəniyyətinlə, baxışınla, danışığı ilə ümumiyyətlə hər bir xırda bir şeylərə fikir verməlisən. Ona görə ki, sənin adından qabaq sənin ölkəyin adı, sənin xalqın adı gəlir, millətin adı gəlir. O sarıdan çox böyük məsuliyyətli bir işdir və gördüyün işlər də xalqına, millətinə uyğun, ölkənə uyğun elə işlər görməlisən ki, səndən çox ölkəyin adı qalsın, millətin adı qalsın ki, belə millətin, belə vətəndaşları var, biz dövlətimizi fikirləşməliyik. O sarıdan çox böyük məsuliyyətli işdir. Əlbəttə, mən Terekdən heç vaxt göndərilmədim və öz xahişimlə, yəni evdəki olan bir problemlər ucundan qayıtdım və uşaqların da böyüməsi üçün böyük rol oldu. Bugün Coşkunun Kərimin futbolçu olması üçün mənim qayıtmağım çox vacib idi və atdığım adımı da düzgün qiymətləndirirəm və hər an mən Terekə gedə bilərəm. Mənim üçün Terekin qapıları həmişə açıqdır, həm
prezident, Çiçenistan prezidenti seviyesinde hem de nazir seviyesinde ben her zaman Tehrik'te hansısa bir işi tutmağa yani ki hiçbir problem olmaz. Sadece zaman bunu tələb eləmir hal-hazırda. Başlayalım. Mən Şahin Diliyev, Məşqçilər Komitəsinin üzvü. Həyatda heç nəyə məcbur eləmək olmaz. Əsas da uşağa, uşağın fikirləri tam başqadır. Sadəcə evə göz açandan onlar top, meydança, stadion, belə şeylər, yəni televizorda bunların gördükləri bunlardır. Uşaq da ən çox koşla gördüğü şeylərlə məşğul olmaq istəyir. Yəni topu görürsə topla, maşını görürsə başqa bir işlərlə. O sardan bunlar o yoldan sadəcə məşq üçün bunlara mən yardımcı oldum. Aparıb məşqə gətirdim vaxtı-vaxtında. Amma seçimləri belədir. Mən uşaq vaxtında indi də demişəm uşaqlara ki, siz yolunuzu seçin və o istəyir, o yolda mən sizə dəstək olacağam. Və seçim də özlərindədir. Futbolçu olmaq istədilər. Yəni bilməzdim belə böyük futbolçu ola bilərlər. Yəni indiki vəziyyətə qədər gəlib çıxa bilərlər. Bayaq dediyim kimi hər şey təsadüfdən doğur. O sardan mən xoşbəxtəm ki, o yolu seçdilər və o yolda da mənə gəlir ki, uğursuz deyirlər. Belə deyim də, ortadadılar. Niyə görə ortadadılar? Nə aşağıdadılar? Yəni, bugün göstərdiyi performans mənə ümid verir ki, bu sözləri deyim ki, yəni Azərbaycan futbolunun hansısa bir xeyri verir, hər bir klubda hansısa bir xeyirləri dəyir. Və ikincisi istədiyim ən böyük şeylər, yəni ki, əlbəttə, Azərbaycan millisində çıxış eləməkləri və üstəgəl böyük klublarda legioner həyatı yaşamağını istəyərdim. Ancaq sadəcə bu da həyatdır, hələ gec deyil. Bu ola bilsin, bu ola bilsin. Gələcəkdə baş verə bilər. Ancaq hal-hazırda hələ ki desəm ki, tam razıyam və ya tam razı deyiləm, heç bir cavab mənə qane eləməz. Uşaqlar nəyə görürlərsə onu dalınca gedirlər və Eldənizin də, Ramilin də və mənim uşaqlarım da futbola gəlməsində mənim yəqin ki, mühüm rolum var. Yəni, birinin güləşə getməsi, idmanı seçməyində, ona dəstək olmağında və əlbəttə bunlar hər birinin iz buraxan bir, yəni ki, yaddaşda qalan bir şeylərdir. Ona görə bir insanın ailədən və yaxud belə deyək, bir ailədən və ya hansısa bir qonşuluqda gördüyün idmançının belə dalınca getmək istəyirsən, ona oxşamaq istəyirsən. Düzdür, aralarında fərq olur, kimsə dünya çempionu ola bilir, kimsə Bakı çempionu ola bilmir. O sarıdan, yəni əsas odur ki, sağlam bir həyat tərzi seçiblər, sağlam bir yolla gedirlər, istiqamətləri düzdür. Ümumiyyətlə, bizim işimiz görünməz bir işdir, nə mənada? Yəni ki, bizim tövsiyələrimiz əsasında qərarlar verilir və bugün icra komitəsində, AFFA-da bizim tövsiyələrimizdən istifadə olunur. Bir çox işlər görürük, yəni ki, biz futbolumuzun gələcəyi üçün hansı addımları, gələcək addımları planlaşdırmasına AFFA rəhbərinə yaxından köməkçi, o sarıdan tövsiyələr hansı bir minus şeyləri görəndə, çatışmayan şeylərin üstündə, problemlərin üstündə çalışanda o problemin, əsas problemi demək yox, problemin həlli yollarını tapmaq lazımdır, həlli yollarını demək lazımdır. O sarıdan biz o həlli yollarında çalışırıq, hansısa bir tövsiyəmizi verək. Bir konkret məsələlərdən desə, bu illəri deyək ki, əvəzedici heyətin çoxalmasında, mütləq çoxalmasında bizim tövsiyələrimizin yeri var. Və yaxud deyək ki, 14 yaşdan 15 yaşa keçid dövründə böyük futbolçu itkisi ilə qarşılaşırdıq, hansı ki 14 yaşda çempionatda oynayırdı 89 komanda, 83 komanda, ancaq 15 yaşa keçəndə artıq 13 komanda qalırdı. Birdən-birə 70 komandanın yox olması, onların futbolçunun təxminən 1400-1500 yaxın futbolçunun yox olması Azərbaycan futbolçu itkisinin zəncirvari itməsini demək idi. O sarıdan tövsiyələrimizin birinə isə 3 dənə regionlarda artıq milli komandalar yarandı. 15 yaşlardan ibarət, heç olmasa 3 komanda yaranırsa, deyək ki, belə bir yığma bir komanda yarandı. Cənub zonasında, şimal zonasında, Bakı zonasında. Bu da futbolun inkişafı üçün bir addımlardan biridir. Bəli, biz çox şey istəyərdik olsun, ancaq reallıqlar var, onunla da barışmaq lazımdır. Hansı məsələlər həll olunacaqsa, o yolda da biz addımlayacaq və çempionatımızda deyək ki, güclər dəstəsində klubların sayının çoxalmasında da təkliflərimiz var. İndi yenə deyirəm ki, hər bir şey maddiyyata bağlıdır. Qəbul edəcəklərsə sağ olsunlar ki, elə məsələlər belə biz tövsiyələrimizi həmişə veririk.
bütün millerin futbolu regiondan başlıyor. Regionda ile bizim mesela Azerbaycan'da ile şehir var ki futbol şehridir. Gəncəni, Tovuzu, Bingəçeviri göstermeyi olan, Şimal zonasında Qusarı göstermeyi olan. Yani hakikaten de yaxşı futbolcuların bir çoxu demirəm Bakıdan futbolcu çıkmıyor. Sadece oradan da futbolcu. Sadece dediğimiz gibi maddi texniki bazılarının yüksek seviyede olmasıdır ki uşaqlar məşğul olabilsinler. Ve bayaq saydığım çempionatlar belə deyək ki ardıcıl olarak çempionatda iştirak edilerek bu seçimler olmalıdır. Ancak əfsuslar olsun ki bugün rayonların bir çoxunda həmin o stadionlar, infrastruktura deyək ki yox olmasından futbolcunun inkişafı çətindir. Yani belə deyək de futbolumuzun inkişafı için tək ondan asılı bir məsələlər deyil. Yani həqiqətən bir problemler bir-birindən zəncirvarı bağlıdır. Uşaq futbolundan başlamış milliyə qədər. Biz en çok niye millinin üstüne düşürük? Ona göre ki, milli piramidanın uz nöqtə, futbolumuzun piramidadırsa onun uz nöqtəsi millidir. Və milli her birimizi birləşdirir. Eğer klubda her bir kluba azarkeşlik edirsə, her bir bölgeye azarkeşlik edirsə, artık millidə her birimiz birləşirik və millidə olan problemleri deyirik. Var problemler, ancak biz hemen yerde o problemleri axtarmamalıyıq. Orada artık problemler həll olunmur. Ondan aşağı, mən yenə bir təkrar eləmək istəyirəm ki, çox uzağa getmək istəmirəm. Problemler çoxdur ona qədər, ancaq bir məqamı qeyd eləmək istəyirəm. Gözümüzü yumsaq, millinin ən yaxın ehtiyat qüvvəsi 21 yaşlardan ibarət milli komandamızdır, düzdür. Bugün milli komandamız 21 yaşlar, 2 ildən, 3 ildən sonra bunlar əsas millinin futbolcu olacaqlar. Onda gözünüzü yuyun, gözünüzü yumun və gözünüzün qabağına gətirin ki, hansı millini biz görəcəyik. Deməli, yuxarıda yox, aşağıdan başlayaraq axtarmaq lazımdır ki, yuxarı gələndə o problemlər artıq minimuma yenə bilsin. Əlbəttə fərq var, bu qaçılmazdır. Ona görə ki, ilk növbədə yerli məşqçi, yerli mentaliteti, yerli mədəniyyəti daha yaxşı bilir nəinki gələn. Ona görə gələnə vaxt lazımdır ki, o mentaliteti, mədəniyyəti, psixologiyanı öyrənmək üçün o vaxt itirəcək. Bu vaxt içisi də futbola təsir edən bir amillərdir. Ancaq yerli məşqçi artıq hər bir futbolçunun yerişini belə bilir. Hər bir futbolçunun bir oyununa yox, ümumiyyətlə sezon ərzində keçirdiyi bütün oyunları ortaq məxrəzə gətirib futbolçunun nə qədər xeyir verəcəyini bilir. Və üstəgəl mentaliteti bilir, yerli mentaliteti bilir və üstəgəl həm də futbolumuzun içindədir. 365 gün futbolumuzun içindədir və aşağı yaşdan baxaraq, aşağı yaşdan qruplardan baxaraq, klublara və millilərə qədər artıq bilir ki, kimin nəyə qadir olduğunu. Seçim ərəfəsində artıq o, belə deyək ki, iki şeyin arasında qalmayacaq, iki seçimin arasında qalmayacaq və seçimin verdiyi seçim düzgün olacaq. Bu, psixoloji, motivasiya və dediyim kimi mentalitet cəhətdən çox vacib amillərdən, futbolda amillərdən biridir. Bu fərq var. Ancaq o iş barəsində əlbəttə hər bir məşqçinin özünün futbola baxışı var, özünün bir taktiki gedişləri var, taktikası var, futbol hazırlığı var, komandanı qurma yönü var. O sarıdan hərə bir cürdür. Yəni məşqçidə məşqçi məşqçiyə oxşamırlar. Yerli xaricinin arasında fərq ancaq bundan ibarətdir. Dediyim kimi ola bilər ki, yerli məşqçinin xarici məşqçinin futbola baxışı da tam başqa ola bilər və yaxud da oxşar da ola bilər. Bu ola bilər. Ancaq o dediyim kimi mentalitet baxımında millətin mədəniyyəti baxımından gerilənmə xaricilərdə daha çox gerilənmə var nəinki yerlərdə.